Hayırlı geceler Azerbaycan. Dünen Cumhuriyetimizin, o güzel Cumhuriyetimizin il dönümünü kaydettik. Bugün elbette ki Cumhuriyetimizle bağlı danışmaya devam edeceğiz. Ben Türk'üm. Türk'ün kimliğini müeyyenleştiririm. Muasirem, çağdaşam, dünyaya entegrasi edirəm. En kamil dini, İslam'ı temsil edirəm. Müslümanım ben. Azərbaycan Demokratik Cumhuriyyətinin fəlsəfə bazında, Azərbaycan Demokratik Cumhuriyyətinin, Azərbaycandakı türklərin dövlətləşmə bazında fikir sahibi, aydın insanların rolunu anlatmağa davam edəcək ki, onların ən başında gələn işıqlı Azərbaycan türklərindən, Azərbaycanlı aydınlardan biri Əli bəy Hüseynzadədir. Fədai lazımdır, fədai. Yuxarı sıçrayan murdarlıqdan qorxmayan fədai, türk qanlı, müsəlman etiqadlı, firənk fikirli, Avropa qiyafəli fədai. Əli bəy Hüseynzadəni bugün sevə-sevə anacağıq. O dövrə anacağıq. Kim idi Əli bəy Hüseynzadə sualına cavab verəcəyik? Əlbəttə ki, studiya dəvət etdiyimiz dəyərli araşdırmacılar, dəyərli yazarlarla birlikdə və studiya dəvət etdiyimiz çox qiymətli sənətkarımızla birlikdə. Bu başdan sizə deyim ki, Əli bəy Hüseynzadənin sevimli qızı Feyzavər Alpsar telefonla bizə bağlanacaq. O bizimlə bugün atasını bölüşəcək. Studiya dəvət etdiyimiz qonaqları təqdim edirəm. Professor Şamil Vəliyev, yazıçı, yazar, araşdırmacı yazarımız və Əli bəy Hüseynzadəni hesab edirəm ki, son illər daha çox gündəliyə gəlməsində rol olan yazmış olduğu Turan kitabı ilə də yenidən Əli bəy Hüseynzadənin maraqlı şəkildə gündəmə oturdan Azər Turan və əlbəttə ki, milli məsələlərə, milli dəyərlərə, musiqisi ilə, sənətkarlıq baxımından aydın həm də təfəkkürü ilə müjdə verən çox qiymətli sənətkarımız Tünzalə Ağayeva. Xoş gəlmişsiniz içinizdə. Həm Cumhuriyyətimizi, həm bu gözəl üç rəngli bayrağı, bunun altında yatan o dəyərləri, turancılıq ideyasını, türklük davasını, türk millətinin bir şəkildə ideoloji bazda bərabər yürüməsini arzu edən bir ideyanı danışacaq. Bu ideyanın o gözəl müəllifi Əli bəy Hüseynzadəni danışacaq. Azər bəy, sizdən başlayaq. Bir qısa sual verəcəm. Üçünüzün də buna cavab verməsini istəyirəm. Kimdir Əli bəy Hüseynzadə? Hər şey. Hər şey. Hamı, hər kəs. Yazıcı, publisist, naşir, həkim, rəssam, mifoloq, etnograf və bütün bunların hamısına imza atarkən bir filosof, bir mütəfəkkir Əli bəy Hüseynzadə. Bu fikirlərin müəllifi uzun illər İstanbul Universitetinin rektoru olmuş Baltaçoğludur. Ay, gözəl. Bəli, çox gözəl cavab verdiniz. Buyurun, Şamil müəllim, dəyərli professorumuz, buyurun. Əli bəy Hüseynzadə tək sadalanan haqqında indi bayaq dedi yoldaşımız, həm də çox möhtəşəm bir ideoloqdur, ümum türk ideoloqudur, ortaq türk dəyərlərini mühafizə edən, islah edən, islahatlar aparan, reformlar aparan və sabahını, türkün sabahını quracaq ideyaların müəllifi kimi tanınır. Ona görə də bu açıdan yanaşanda Əli bəy Hüseynzadənin təfəkkürünün miqyasları müəyyənləşir. Yəni, o təkcə o təfəkkür universallığı, belə deyək, ensiklopedizmi ilə yox, həm də tutduğu, kapsamladığı ərazi və əhatə etdiyi etnosun dəyərləri baxımından qiymətlidir. Ona görədir ki, o Azərbaycanda o siyasi repressiyalar dövründə yaşaya bilməzdi. Yeni onun düşüncələrinə uyğun olmayan Sovet hakimiyyətində yaşaya bilməzdi. Çarizm
mühitində yaşaya bilməzdi və məcbur oldu ki, Tənzimat Hərəkatı, ikinci Tənzimat qələbə çalanda Türkiyəyə getməyə məcbur oldu. Yəni, o tənzimatın ki, əsasında elə Əli Bəy Hüseynzadə dayanırdı. Əli Bəy Hüseynzadə Gənc Türklər Hərəkatının ilk siyasi təşkilatını yaradan 5 nəfərdən biridir. İsaq Sükuti ilə, İbrahim Temov və başqaları ilə. Yəni, Azərbaycana bir məfkurə gətirən, ideologiya gətirən, yeni sənət nəzəriyyəsi gətirən, siyasi fikir nəzəriyyəsi gətirən şəxsiyyətdir. Və bu da onun fenomenal yaddaşı ilə, mütaliəsi ilə, dünya baxışı ilə bağlı bir həqiqət idi. Füyuzat Ədəbi Məktəbinin yaratması səkcə Əli Bəy Hüseynzadənin yeni sənət axınının, sənətçilik axınının başlaması baxımından, Azərbaycanda neoromantizmi formalaşdırması baxımından Əli Bəy Hüseynzadə bir tək bunu ilə belə Azərbaycan tarixində möhtəşəm yer tutmağa layiq şəxsiyyətdir. Bir halda ki, alt yapıda Türk düşüncəsində və Azərbaycana bağlantılarda bayaq siz xidmətlərini qeyd elədiniz. İstəyirəm ki, indi unudulan, daha çox indi Əli Bəy Hüseynzadəda çox fərqinə varılmayan məqamlara diqqət yetirək. Bu mənada ki, Əli Bəy Hüseynzadə ortaq dilin, ortaq dinin, ortaq tarixin, ortaq kültürün təəssübkeşi kimi meydana gəlmişdir. O qədər gözəl izah edirsiniz, Şamil müəllim. Həqiqətən sizə çox minnətdaram. Müəllim ki, müəllim, öyle insan heyran belə dinləyir. Hələ-hələ yoluna, təfəkkürünə, aydın düşüncəsinə, o Turan ideyasına aşıq olduğumuz söhbət əgər Əli Bəy Hüseynzadədən gedirsə təbii ki. Biraz sonra mən çox arzu edəcəm Əli Bəy Hüseynzadənin yolu dedikdə nələri düşünməli. Əli Bəy Hüseynzadə nə istəyirdi? Yazı, ədəbiyyatda yeni janrı, yeni cığırı açmaqla nə demək istədi? Bu dil məsələsi ilə nə demək istədi? Çünki indi hətta bu müzakirə obyektidir, amma bu bölümdə mən istəyirəm Tünzalə xanım da Əli Bəy Hüseynzadə ilə bağlı fikrini söyləsin bizə. Mən bu başdan sizə təşəkkür edirəm. Həm deməli, Mikail Müşviqi, həm Cəfər Cabbarlını mən təqib edirəm sizi. Siz bu bizim bu ədəbi dəyərlərimizi, bizim ədəbi irsimizi o qədər yaşatmağa qeyrət göstərirsiniz. Bu çox önəmli, önəmli bir faktordur. Yeri gəlmişkən üz-üzə gəldi. İndi bu təşəkkürü sizə demiş oldum. Əli Bəy Hüseynzadə zehniyyəti, Əli Bəy Hüseynzadə yolu, Turan arzusu və əlbəttə sizin o məşhur mən Azərbaycanlıyam musiqisi ilə davam edəcək. Niyə? Əli Bəy Hüseynzadə turançıydı, türkçüydü, amma bir Azərbaycan türküydü, bir Azərbaycan aydınıydı. O məşhur Azərbaycanlını sizin musiqi ilə yad edəcək, amma fikrinizi öyrəndikdən sonra. Mən 70 ildə itirdiyimizdən barışa bilmirəm. Mən baxmayaraq ki, o dönəmdə biraz yaşadım, o dönəmdə məktəb təhsili aldım. İnanın, sevgili xanım, hər o söhbət olanda içim partlayır. Bu efirdə olduğum üçün bunu demirəm. Bunu valideynlərim çox belə sübut olaraq, şahid olaraq deyə bilərlər. Yəni, belə insanlardan çox böyük örnək almaq lazımdır. Xoşbəxtəm ki, millətimizin belə zehinləri var. Xoşbəxtəm ki... O zehinlərə... ehtiyac var. Həm ehtiyac var və nə yaxşı ki, bizim taliyimizə də biz görürük, biz baxırıq. Biz sadəcə onları oxuyub, olub demirik, biz anlayanlardanıq. Xoşbəx adamlardır ki, onların idrak nöqtəsində, hidayət nöqtəsindəki pillələri bir əzirəlidədir. O baxımdan biz də xoşbəxtik. Mənim ehtiyacım var buna. Sizdən bir söz alacağım, söz verəcəksiniz burada. Azər Bey o sizə yardım edəcək, onun çox gözəl Əli Bəy Hüseynzadə ona rəhmət eləsin, onu rəhmətlə sevərək anırıq o gözəl insanı, o böyük insanı. Onun çox